Ucar rayon mərkəzləşdirilmiş kitabxana sisteminin Osveç saylı Gərəbəli kənd kitabxanasının kitabxanaçısı Mehdiyeva İlhami. Bugün sizlərə Noruz bayramı münasibəti ilə Yurdumuza Bahar Gəlib başlığı altında qısa məlumat vermək istəyirəm. Yurdumuza Bahar Gəlib. Bahar gəlişi ilə bolluq, ruzi bərəkət gətirir. Novruzun gəlişi qəlbimizə, ruhumuza bir fərəvanlıq gətirir. Noruz bayramı xalqımızın qeyd etdiyi ən gözəl bayramdır. Noruzun zərdüştlük və İslami görüşlərindən çox-çox əvvəl insan yaranmasının 4 ünsürü su, ot, yel və torpaqla bağlı etiqadlarından soraq verir. Həmin etiqadlara görə təbiətin oyanması, torpağın cana gəlib dirilməsi mövzusundan 4 çərşənbə əvvəl başlayır. Əzəl çərşənbə, gözəl çərşənbə, su çərşənbə, sular novruzu, gül çərşənbə adları ilə tanınan bir çərşənbədə Türkün erkən yaddaşındakı tapınma ona etiqad özünü göstərir. Novruz ərəfəsindəki çərşənbələrin sonuna su axır çərşənbədir. Bu çərşənbə xalq arasında axır çərşənbə, torpaq çərşənbəsi, yel çərşənbəsi adları ilə tanınır. Məlum olduğu kimi nəhayət sonuncu çərşənbədə torpağın oyanması, düzəlməsi şərəfinə kəndliklər keçirilir. Torpaqda su, istilik, hava normallaşır. Bununla da o artıq əkinə hazır hesab olunur. Novruzla bağlı silsilələr, nəğmələr yaratmışlar. Novruz nəğmələrində bayramın bütün etnoqrafik cizgiləri, çəməni, yel baba, yel baba, ildə göyərdərəm səni, qodu-qodu, yağış gəlir və s. kimi nümunələr bayramı çox keçirmək istəyən xalqın arzusunu ifadə edir. Həcələr, hücələr, uzanar gündüzlər, qısalar gecələr, çanlanar torbalar bacadan, uşaqlar pay istər ucadan, xanım bacı dursana, torbanı doldursana. Bu zəngin mənəvi əxlaqi dəyərlər yaşadan Azərbaycanlığın ən əski düşüncəsini qoruyub bugünə yetişdirən böyük bayramlar Bizdən biri kimi Novruzun mənəvi dəyərlərimiz içərisindəki özünə məxsus layiqli bir yeri vardır. Novruz bayramı münasibəti ilə xalqımızı şəhid ailə